Ötən gün Elm və Təhsil Naziri Emin Əmrullayev sertifikatlaşdırma peşəkar müəllim keyfiyyətli təhsil adlı tədbirdə bəzi bir riyaziyyat müəllimlərinin çubuqlu bölməni bilmədiyini söyləyib. Son 3-4 ildə riyaziyyatla məşğul olan insanın bu fənlə problemi ola bilməz. Lakin elə müəllim var ki, çubuqlu bölməni edə bilmir. Belə şəxslərin sayı çox olmasa da var, deyə nazir bildirib. Bəs ölkədə riyaziyyat müəllimlərinin bu qədər zəif olmasının səbəbi nədir? Mövzu ilə bağlı keçmiş təhsil naziri Riyaziyyat və Mexanika İnstitutunun direktoru Profesor Misir Mərdanovun mövqeyini öyrənməyə çalışdıq. Keçmiş nazir redaktor Aza bildirdi ki, məsələ ilə bağlı nəsə söyləyə bilməz. Çünki mən 11 ildir ki bu sahədən uzağam. Buna görə kimin nə bilib bilməməsini söyləyə bilmərəm. Əlbəttə, belə hal varsa çox pisdir. Bu cür fakt varsa bu istiqamətdə ciddi addımlar atılmalıdır, deyə Misir Mərdanov vurğuladı.